Açmak dedi sen kendi anana düzüm. Baş yarasına yara eşkile kodana düzüm. Ne şehidan ne kızlar ne tergahı gönül. Elli de Zeynep'e bakmıyor feget Allah'ı gönül. Çoklar gelip gitti düşüp her şevel velaya. Ettim uzun kabezeler var mevzele. Bura bak, bura bak. Çoklar gelip gitti düşüp her şevel velaya. Ettim uzun kabezeler var mevzeler. Vakti vakti oldum bana kılma tezrail geldi üzerine zarına. İle tercüm ile bakır ağrıya. Baktı şehide eşge düşüp ihmiyardan. Hüzr isteyip Hazreti Perverdigar'dan. Bir söz dedi burada. Ben acizam dedi bu şehir kabze ruhuna. Azası gül kimi dağılıp nişe harıdan. Allah'tan nida geldi melek olmadı samiz rahim sen. Çokların canını almışsan ben ya bu yaralıya yetişem de belavaya kalmışsan. Değil ya yok. Baktı baktı bak. Dedi Allah hansı taraftan canını alım. Anlı yara bu gazi yara sinesi yara. Müşüldü canan bela bir zemdar. Delili evvel Ezrail, delili dokumunda bana dedi, niye bu yaralının canını alamışsan? Dedi beni sen niye bu yaralının canını alamışsan? Dedi niye? Dedi hele de kere bir ananın sözüme namara gül. Tezirem sallara bir gelendir balarla. Bir gün Berat-ı Kerbel'i almışsan kalır. Bir nece merizin şifasını almayıpsan kalır. Ay aksakkeller, ay gülühler, azizlerim. Hamızın toprağınızına yansıyor. Sen Allah merizleri yad ediyiz. Timaristan'da kalan merizleri yad ediyiz. Ölümcü edenleri yad ediyiz. Hele bir nenedi söz deyir, ha bir nenedi söz deyir. Baktı baktı, dedi Hüseyin. Ben denen süt yol açık. Görün ne cevaplayacaksan bu beyti. Ben denen süt yol açık. Lahmora günden kökülür. Bir kurdu yara vurmuşlar yalandan değişik. Ben denen süt yol açık. Lahmora günden kökülür. Bura bak, bura bak, bura. Eyvay! Ben veren süt yaratıp lahmora cünnan tökülür. Ay söz bilenler! Yüreğinden deyip ah, kan küreğinden tökülür. Hayır, bayanırsan söz veriyor. Allah seni Hüseyin'e çok görmesin, var üstüne başıma dolanın, edeb ve kurban olun.
hanım Zehra ile Hüseyin'in rozası sana hizmet oldu. Fatih Zeynep'in emre oğlu ölen Zeynep ben deyim ay kardeş. Burada garibe yoktu şimdi o da mavi. Avımız avımızı tanıydı. Alan o yerimle dedi dua ola. Evvel ben seni and veriyor Hüseyin'i buna var kalan canına. Hansı cevali nenesine and veresem darın edalimden keser. Ben nalayıram Mustafa nalayıklı. Ama Gassimi esatine cesaret edemem. Evvel ben seni and veriyor Batun Zeynep'in gelemez. Sen andı veriyor nenon Zehra'nın o lezzesine. Bu saatlerden bir az söyleydi cenneti tercih edelim. Geldi Şerbela'ya Hüseyin'in o zibh olan başın bastır altına. Evvel ver sen andı verin nenon Zehra'nın o saatine. Herkes bizden iltiması dua edeyim. Merizi var, giriftarisi var. İmam Hüseyin'in o zibh olan başının hürmetine hamısın hacet reva eyle. Dedi kardeş sabreyle dayan kaynemem gele. Allahu Ekber. Hamımız cömüyüc insanın yüzüne gelsinli ola. Can verende çözüm diker kapıya benem çağırır. Hamımız görmüş idi hatta koca yine yıkılandı. Ebel ve suyum abi nezerinde. Ebel ve selamını veriyor Rübeyye'den şerrette olan sonu. Dedi sabri ile dayan kaynanem gelen. Allah'a ekber. 3 yaşında bağırdı kam. Bana nenem gelen. Allah'a ekber. Hüseyin. Sinan'dan yere koymadı dönü gelen. Ay gördü oğlum. Ay gördü. Ay gördü. Ya Allah. Hüseyin. Neneme versin gelen. Sinan'dan yere koymadı dönü. Ay gördü. Ay kardeş. Şöldü iş bu yere çatı avukatı gelye geldi. Hanım Zeynep terbizlere. Anne, elin attı Zeynep'in o gelemez elin. Anne, halim bozulur, halimi bilenler. Babam kol vermişti, kolunu bilenler. İmam-ı Zeman. Şöldü iş bu yere çatı avukatı Zeynep geldi kardeş balinine. Allah hiç batıya kardeşleri gözetmekle. Kardeşim cenazesi şeref acını ne yâdine İmam-ı Zeman. Ay şahit dünya dolanır başına. Bir bacının her nefes sahibinin kolunun kuvveti yolu açır. Yeni hoş olan, aziz için olan da çözüm bir şey kardeş kardeş. Zeynep netti kardeşim ölüm kalır. Geldi Hüseyin'in benzerine. Hüseyin'e gören de dedi. Zalim çözme başımı koy Zeynep'in cehennemi. Allah'a ekber. Siz bunu Hüseyin'in bu lezzetini tıvasını o ergenleri yattan çıkardın. İsmail İmam'ı da sevilmişti. Değildi 15-20 ilgi zilbecimde Allah'tan kurtar. Allah umum intimasını o ergenleri düğünlerime beratın bile belmez. Dedi zalim çözme başımı koy bacım gelsin. Derdi kendimi bilen çöz yaşını silinsin. İmam-ı Zeman. Şöldü hanım Zehra'da geldi. Çeş çeş. Ele geldi yerleşti oğlum başında. Hiç kesinle ne kimin oğlum zeldim bilmez. Bilmez. Yerleşti Hüseyin'in başında. O zibuh olan baş bazını bağırına. Hüseyin balazı bu olan başı ölmeyenden ömür var.
qədəş yerdə qalan bağrı qannan ömür var am desin yoxsa Zeynəb deyəcəm bir dənə oxşama deyə biz küçləri oxşamayla tanıyırlar oğlu ölən nənə kimi oxşayaq Hüseyin abiya Ay gəlin bir dəqiqə hamımız lağam olaq Xanım Zeynəb əməlbəz Anası Zəhrə tərəbindən Hüseynə ağlayaq belə deyək Hüseyin qızıl gül dəmdən oldu Ay balı, ay balı, ay balı Ay cəlalı dağlan balı Allah səni yandı veriyor əbəlvəzin o şərməndə canına. Allah səni yandı veriyor əbəlvəzin şərməndə canına. Bu heyyəti, bu gələk önəciyyətləri, əzadarları iltiması dua eləyənlərdən şərməndə eləmə. Əbəlvəz, ya bu Hüseynli nökərin bu zəmin üstündən götür, ya bunların hazətinizdə. Allah edən sələtanı olan var, səni yandı veriyor İmam-ı Hüseynin o zirh olan boğazına. Səyətani olan var, uşaq istəyən var, nənəsi məriz olan var, babası məriz olan var. Sən andı ver diyor, xanım Zeynəbin o ləhzəsinə ki, avara qalmışdı. Bilmirdi gətiri qaha qaça, ya yaman qeymələrə qaça, ya səccad babası notdan çəkən məriz olan var. Hamımız qahəm, Mam Hüseyin ağanı səsləyək. Başət ki, inşa Allah bu günlərimə anası Zəhra Pərvərdigardan şəfaət Allah hamımıza. Hüseyin! Siz bunu Zəbəl Fəzcanı xulusu niyyət ilə çağırın. Hüseyin! Ya Zəhra səsləyə Ya Zəhra Ya Zəhra Ya Zəhra Ya Zəhra Ya Zəhra Rəhim fərəcəl təmasu dua ediblə bu heyyətdə əzadar olardı Allah heç nənənin ürəyini sıxma İnşallah ki toxlayıb gələr ağasının nəzasında əlbəşər Cənnətül Hüseyn idi Allah Xanımların müşkülü vardı, gizlin dərdi var. Xanım Zeynəb, fəqat özümə deyər gizlin dərdi. Xanım naməhrəm dağı, ya bizə dərdin deyən bir. Səni qardaşı da fərfəsin kəsirən əlləri, dədlərinə də vazdə. Hüseyin! Məzlum! Məzlum! Hamımız sahibi xanavadı idi. Baba bu gələm əcəl xanımı nifrətidir. Xanımın abrusudur. Gör nə həddə yetişib yollayıb gençlərinə yağılmaq. Balası məriz. Allah səni yandı veriyor Rübabi keçən gecəsində idilabilər. Xanımın döşlərinə süt doldu. Xeymə dalında dedi, sütün zaldı. Əsrəri içmədi. Bir xovrətdən biləz ki, Rübabın xeyməsinə qonaq gedirdilər, yəsrələ layla çalmağa.
mizban olmuşsun Rubab. Allah selam veriyor Rubab'ın o. El yesler vay dalesine. Bu sahibi mercerin hazretin bana burada bir hayır ile. Allah selam verdi İmam-ı Zaman'ın ağlar gözlerine. Nece gündür burada ezadari ağlamışıq, ya gamcin olmuşuq. Her şesi, her lovi, gedemen gedemen. Canan, malan, xidmət edib bi əzadaran seyyid-i şühədaya. Allah sənə amd verir Zeynəbin çətin zamanına. Hamının hacətin bərabərdə bir xeyr elə. Əzadar olmuşuq, sənə amd verir xanım Zəhranın sınan qabırdasına. Hamımızdan bir riya qəbul elə. Bu əzadarları inşallah zəxidəyə ahirət qərar verir. Bəli, Hacəqil Xudayı da bimaristanlardır, Hüseyinçidir. Allah sənə amd veriyor İmam-ı Hüseyin'in zibhulan başına. Umumi mərizlərindən belə bəstədəli mübarək elə. İnşallah Teala ölənlərimizin ruhi bu əzadarlardan bəhrəmən dola inşallah. Hüseyinçilər, atalarımız, analarımız, dəstəbaşılarımız, Hacı Qurban əmi, Çarqoy Abbas əmi, sayir et, dəstəbaşılar, məbdahlar, ağayı, çəşk. Heydər-i Əsədi Büçətdə neçə il əzadar olub, məddahlıq edibdir. Əzadaran Seyyid-i Şəhədaya, Allah hamısın bu gecə ağam Hüseynə qonaq elə. Allah dərdi olanı bu gecə Həzrəti Əli Əsgər Əliyindən dərdinə dəva elə. İltiması dua elədilə, mərizləri var, ya Hüseyn çəkə, Hüseyn! Veriblə yadımızdan çıxıbdı. Üç seri ya Əbəlfəz səsləyəcəyik, məriz olanmır. Əbəlfəz, sənə amd veriyor arnımda duran xəcalət təbi o. Əli Əsqərdən, Rubabidən, xanım Rüqəyyədən, xeymələrdəki balalardan şərməndə olan canı o. Allahdan bunların şəfasını istəyir. Ya Əbəlfəz! Ya Əbəlfəz! Allah kabul etsin. Allah kabul etsin.